Şərqi Azərbaycan Ostanında məlumatlı bir mənbə bildirib. Azərbaycan Respublikasının İranda həbs olunmuş iki vətəndaşı barəsində əldə olunan sənədlər göstərir ki, Şəhriyar Hacızadə və Fərid Hüseynov Azərbaycan Respublikası Təhlükəsizlik Nazirliyi tərəfindən İrana göndərilib. Bu məlumatlı mənbə Prestiviyə deyib. Bu iki şəxs bəzi millətçi və separatçılarla əlaqə yaratmaq və İrana qarşı separatçılıq istiqamətində onlardan istifadə etmək üçün vəzifələndiriliblər. Bu vəzifədə istifadə metodu İsrail rejiminin uzun müddətli İrana qarşı çalışdığı metoddur. Yəni ifratçı ünsürləri təhrik və himayə etmək, bu amillərə təlim və büdcə ayırmaq və sonda İrana qarşı təxribatçılıq üçün onların məqsədli şəkildə ezam olunması deyə bu mənbə bildirib. Mən bilməmişəm mücəvviz almaq lazımdır. O mən onu bildiyimcə, yəni bu yaşa qədər gəlib çatdım, mən əxz elədiyim. Bu məlumata əsasən Şəhriyar Hacızadə və Fərid Hüseynov bir mədəni müəssisə adı altında və saxta dəvətnamə ilə İrana daxil olublar. Və istəyir də biz Hərpuşi bu işlərinə, gəlməklərinə qoyalar, biz yolladıq, olay da gəldilər və mən naxudaqah bir dənə işin şeyinə düşmüşdüm, toruna düşmüşdüm, tələsinə düşmüşdüm. Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyinin bu iki məmuru öz vəzifəsi istiqamətində İranda xüsusi məkanlardan informasiya toplayıb və kadrlar götürüblər. Qeyd etmək lazımdır ki, Azərbaycan Respublikası son illərdə İrana qarşı siyonist rejimin casusları və terror planları amillərinin tranziti üçün münasib məkana çevrilib.